Bir səhər yuxudan durub, özünü uşaq görəsən. Görəsən hamı evdədir, ölənləri sağ görəsən. Qorxasan, qaçıb gedələr, tez qapını bağlayasan. Geri dönüb içəridə, bir təzə qonaq görəsən. Görəsən ki, qapqaradır, o qonaq başdan ayağa, ondan başqa hamısının üst başını ağ görəsən. Pəncərədən içəriyə dola, dola gün işığı, içəridə boş-boşuna yanan bir çıraq görəsən. Söndürəsən o çırağı, hamı birdən yoxa çıxa. Otaqda bir qara qələm, bir də ağ varaq görəsən.